Bir mənaalı olaraq, yəni Ukraynanın özündə hansı ki Ukrayna müharibəsi başlanana qədər arsenalında olan silahların təkcə sayı yox, eyni zamanda keyfiyyət baxımından da çox e, təsiri var e, mexanizmə. Burda iç növbədə nədən gedir? Qərbin və Birləşmiş Ştatların Ukraynaya tədarük etdiyi silahlar və burda xüsusilə də şəxsiyyətin özünü peşəkar hazırlığı və ə, hansı ki Ukraynaya veriləcək yeni F16-lar, yəni bunların pilotlarının hazırlığı, yəni bütün bunlar o parametrlərin içərisindədir və Ukraynaya hal-hazırda göndərilən tədarük edilən ə, Leopard-lar olsun, istər digər o Bradley piadan döyüş maşınları olsun. Yəni bütün bunlar da bu mexanizmə təsir edir. Ancaq bu günlərdə məsə Avropada şəxsi heyətin döyüş hazırlığı baxımından, yəni Ukrayna mən deyəldim ki, elə ən öndə gedən ordulardan da, yəni biz bunu xüsusi vurğulamalıyıq. Yəni bu günlərim Ukrayna ordusu qədər ə, mən orada indi Türkiyəni çıxmaq şərtiylə əlbəttə ki, qərb ölkələrindən gedir söhbət. Yəni burada hər hansısa bir ölkənin Rusiyanın məsquru qoşunları baxımından Üzbəki parallel və eyni zamanda bərabər döyüş aparılacağı gücdə olduğunu inanmıram. Bəs elə Ukraynanın da bir çox xüsusiyyətləri var ki, onların hazırda dünyanın ikinci ordusu ilə bu qədər müddətdə savaş aparması məsələ onun hələ də daha öndə olmasına mən inanardım ki, yeri var.